Salam əziz dostlar, bugünləri biz sizinlə yenə də Pro Music Az kanalında bir yerdəyik və bugünləri mən Hafiz, sizin üçün K-Lab 49 Essential MIDI Controller-dən söhbət edəcəm. K-Lab 49 haqqında demək olar ki, bu bir tək MIDI klaviaturadır və onunla bir yerdə MIDI Controller-dir. Arturia'nın V kolleksiyasını tamamilə sərbəst, yəni ki, hələ bir ki, siz sintezatorun arxasında yanıb, Arturia V Collection'ın istediğimiz sintezatorunu idare etmeye ve tam idaresini elde edebilirsiniz. Mass K-Lab'ın Essential 49 MIDI kontrolörün vasıtasıyla. Gördüğünüz gibi bir neçə dənə hissedən ibarətdir idare etmə. Birinci isə pedlerden, pedlerin tək bir pedlerden istifadə olunmur. Pedleri də ayrıca pedleri biz Map Selector'la seçib presetlerden istifadə edə bilərik. Məsəl üçün, birinci analog lab preseti, ikinci DAV preseti, üçüncü və sairələr 8-ə qədər user presetlerdir. Onlar istədiyimiz kimi preseti yaddaşa salıb və istədiyimiz vaxtda o presetlərə qayıda bilərik. Əsas istifadə etdiyimiz analog labdadır. Biz Arturia'nın V kolleksiyasını tamamilə sərbəst şəkildə istifadə edə bilirik. Göstərim bəzi məqamları necə biz istifadə edə bilərik Analog Lab'ın V kolleksiyasından. İlk növbədə Cut, Char düyməsini basmaqla seçirik. Burada sağ-sol düymələrini istifadə eləməklə. İnstrumentlər görürsünüz, yazılıb Arpeggio 2600, Tape, Bastardan və ya Case'lərdən və ya Lead'lərdən, Yes, Part'lardan, Pianolardan və s. Davam edirik. Favoritlerden, yani seçilmiş bizim en istediğimiz sesleri, favoritlere yazdığımız seslerden istifadə etmək. Sound Factory veya User Factory'lerden istifadə etmək olar. Qaydaq, məsəl üçün, tape'lara bas veya key'ler. Məsəl üçün, seçdi. Seçmək düyməsi ortadakı böyük bu işarəni həm basa da bilirik, həm furada da bilirik onu. Tamam, hazırdır, presete keçdi. Heç kompüterə yaxınlaşmadan biz sadəcə olaraq kompüteri idarə edirik bu kontrollerin vasitəsilə. Sağ tərəfindəki gördüyünüz 8 fader və 8 tuş. Daha doğrusu 9-dur. Biz 8 deyirik ona görə ki, idarə etmədə 8-i iştirak edir. 9-uncu bizdə aiddir master kanalına. 8 dənə idarə etmə. Demək olar ki, sintezatorun istədiyimiz bir parametrini dəyişdirib, atakasını, decayini, sustaini və ya cut-off'unu, rezonansını sərbəst formada heç bir kompüterə yaxınlaşmadan idarə eləyə bilirsiniz. Arturia'nın K-Lab 49'un ən əsas bu vacib məqamıdır. DAV Command Center'ı, yəni ki, mərkəzi, DAV'ın idarə etmə mərkəzi əlimizin altındadır. DAV'ın istədiyimiz rekordunu, play'ini, stop'unu, pauzasını və ya loop'unu, dala qabağı idarə etməsini, save'i, gördüyünüz kimi save də var burada, punch, yəni ki, punch o deməkdir ki, reckon, yəni ki, bilavasitə play eləyə-eləyə biz punch'dan istifadə eləyə bilərik və ya rec stop'dan girə bilərik və ya rec play'dan girə bilərik. Metronomi və həmişəki kimi undo, yəni ki, dala qayıdış düyməmiz də var burada, bundan da istifadə eləyə bilərik. Və bugünkü K-Lab 49 haqqında Essential MIDI Controller'dan söhbət elədik və məsləhət görərdim ki, Pro Music Az saytına girib, onu özünüzə oradan sipariş edib əldə edəsiniz. Mən isə sizinlə bugünlük sağollaşıram. Salamat qalın.